İran Xəzər dənizindən ölkənin mərkəzi rayonlarına suyun verilməsiylə bağlı planı təxirə salıb. Bu barədə verilən məlumatda bildirilir ki, İran adlanan ölkənin energetika nazirinin müşaviri Səttar Mahmudi 2013-cü ilin dekabrında bəyan edib ki, İran Xəzər dənizindən ölkənin daxilinə suyun verilməsi üçün ilkin araşdırmaları başa çatdırıb. Onun sözlərinə görə, İranın mərkəzi rayonlarına sənaye və kənd təsərrüfatı məqsədləri üçün planda 200 milyon kub metrə yaxın suyun verilməsi nəzərdə tutulub. İranın ətraf mühitinin mühafizəsi üzrə təşkilatın nümayəndəsi Əbdülrıza Karbaysi 2013-cü ilin oktyabrında bildirib ki, Xəzər dənizindən İranın mərkəzi səhrasına suyun köçürülməsi ekoloji fəlakətə gətirib çıxaracaq. Bundan öncə sabiq energetika naziri Məcid Namcu aprel ayında bildirib ki, İran yaxın gələcəkdə Xəzərdən mərkəzi rayonlara suyun köçürülməsinə başlayacaq. Namcu onu da əlavə edib ki, bu məqsədlər üçün nazirliyə təxminən 20 trilyon real, yəni 800 milyon Amerika dolları təşkil edən lazımi büdcə ayrılıb.